Ağqızılın belə desək heç bir üstünlükləri yoxdur. Ağqızıl da 583 əyyarla gələ bilər, 585 əyyarla gələ bilər, 750 əyyarla gələ bilər. Üstünlükləri demək olar ki, heç bir şey yoxdur. Bəzi alıcılarımız ağqızılı gümüşlə fərqləndirir, eyni tutur. Amma bunlar tam fərqli-fərqli şeylərdir. Məsələn, 750 əyyarla gələn ağqızıllar əsasən xaricdən gəlmə malları olur. Yəni, belə deyək də, hal-hazırda günümüzün dəbi ağqızıldır. Ona görə, yəni, sarı qızılla ağqızılın belə heç bir fərqi yoxdur. Onda da eyni sarı qızıldakı kimi 750 əyyarda 1 kiloqram qızılda 750-si qızıldır. 250-si başqa-başqa metallar. Ağ qızılın özü təbii ki, gələndə ağ rəngdə gəlmir. O da qızıla məxsus olan xüsusi rəngdə gəlir. Tam hazır olandan sonra onları radium deyilən suya salınır, çıxarılır qızıl suyuna və olur ağ.